Şəntop Bakıya gəlir. Mühüm sənəd imzalanacaq. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şəntop sabah Azərbaycana səfər edəcək. Axaraz xəbər verir ki, Türk sədri Azərbaycan, Pakistan və Türkiyə parlament sədrlərinin Bakıda keçirilən ilk toplantısında iştirak edəcək. İyulun 27-sində keçiriləcək görüş zamanı Bakı bəyannaməsinin imzalanma mərasimi olacaq. Mustafa Şentop'un Şuşa ve Füzuli şehirlerine seferi de başlayacak. Şehidimize göre cevap zərbəsi. 11 ermeni əsker məhv edildi. İyulun 23-də Ermənistan-Azərbaycan sərhədinin Kəlbəcər istiqamətində ordumuzun mövqelerini basar keçərdən ateşə tutan ve bir əskerimiz Fərman Yağubulunu şehid edən ermenilere Azərbaycan əskerlerinin cevap zərbəsinin nəticələri haqda müxtəlif faktlar səsləndirilir. Axaraz xəbər verir ki, Ermənistan Müdafiə Nazirliyi rəsmi olaraq Azərbaycan ordusunun cavab zərbəsi nəticəsində 3 erməni əskərin yaralandığını bildirib. Ötən gün adları açıqlanan yaralılardan birinin ayağının amputasiya olunduğu, digərinin isə komada olduğu qeyd edilib. Ötən gün əraziyəndə 35 yaşlı zabit Arsen Mirzoyanın Jiguli maşını ilə səhər saatlarında qəzaya düşərək ölməsi isə ehtimallara yol açıb. Bəzi sosial şəbəkə istifadəçiləri əslində onun döyüşdə öldüyünü erməni rəsmilərinin faktı gizlətdiyini iddia edir. Rusiyalı tanınmış hərbi ekspert Oleg Kuznetsov isə 23 yılda Azərbaycan ordusunun cavab zərbəsi nəticəsində 11 erməninin məhv edildiyini bildirib. Kuznetsov ölən 11 erməninin 7-nin muzlu, 4-nün həqiqi hərbi xidmətdə olan olduğunu, 7 muzludan 2-nin yaşının 40-dan çox olduğunu qeyd edib. Əslində Kuznetsov rəsmi mənbəyə istinadla məlumat paylaşıb və olayı şərh edib. Ancaq açıq və əlçatan rəsmi mənbələrdə 11 ölü barədə məlumat yoxdur. Azərbaycana göstərdi ki, dişimiz yoxdur, bu Qarabağın sonu olacaq. Ermənistanın ikinci prezidenti Hayastan blokunun lideri Azərbaycan-Ermənistan sərhədində vəziyyətin kəskinləşməsinin mümkün nəticələrini şərh edib. Yerli kivlərə müsahibəsində Robert Koçaryan sərhədin Sədərəkəras istiqamətində baş verən son atışmaları Azərbaycanla sülh müqaviləsinin imzalanmasının mümkün müqəddiməsi adlandırıb. Bəli, bəlkə də Ermənistan tərəfindən Azərbaycanın ərazi bütövlüyü tanınmadan bağlana bilməyəcək bir razılaşma növü hazırlanır. Bu isə Qarabağın sonu olacaq, Robert Koçaryan deyib. Onun sözlərinə görə bu cür təxribatlardan sonra yeni bir müharibə təhlükəsinə görə Ermənistana güzəştləri təklif edən yeni sənədin imzalanması xalq tərəfindən artıq xəyanət kimi yox, qurtuluş kimi qəbul ediləcək. Biz sanki Qaragöldə çox sayda Azərbaycan əsgərlərinin olduğunu unutmuşuq. Bu müharibə vaxtı və ondan sonra Ermənistanın başına gələnlərin məntiqi davamıdır. Göstərdiyi ki, artıq dişimiz yoxdur, adekvat cavab vermək imkanı və istəyimiz yoxdur, Robert Koçaryan deyib. Cümə axşamı günü Azərbaycan Prezidenti İlham Əliyev Dağlıq Qarabağın statusu ilə bağlı mövqeyinin dəyişmədiyini bəyan edib. Azərbaycan Dövlət Televiziyasına verdiyi müsahibəsində o deyib ki, Azərbaycan ərazisində Dağlıq Qarabağ adlı inzibati ərazi yoxdur. Status məsələsi də həmçinin. Mən müharibə başa çatandan sonra noyabrın 10-da statusun yerini göstərmişdim. O hələ oradadır və orada qalacaq yanayan əbədi. Ona görə bu məsələ ilə də bağlı başqa fikir ola bilməz. Ermənistanın sərhəd təxribatlarının səbəbi bu imiş öz başında çatlayacaq Ermənistan müharibə etmək gücündə deyil. 44 günlük müharibə Ermənistanın hərbi gücü və hətta havadarları ilə bağlı yaranmış mifi elə döyüş əməliyyatlarının ilk həftəsində yerli yeksan etdi. İndiki təxribatlarda sərhəd pozma da müharibə və ya revanşa yox Ermənistanın daxilindəki siyasi qarşıdurmalardan yayınmağa hesablanıb. Kəlbəcər istiqamətindən dövlət sərhədimizin pozulması, hərbçimizin snayperlə vurularaq şəhid olması da bunun tərkib hissəsidir. Lakin təxribatlar cavabsız qalmır. Qalib Azərbaycan ordusu düşmən necə lazımdırsa elə də cəzalandırır. Düşmən susdurulub, özü də bir neçə dəfə artıq. Prezident İlham Əliyev bunu dəfələrlə yerli və xarici mediaya müsahibələrində bütün çıxışlarında bir mənalı olaraq bəyan edib. Bu isə o deməkdir ki, Paşinyanın və Ermənistanın 10 noyabr razılaşmasından irəli gələn şərtlərə boyun əyməkdən başqa yolu yoxdur. Ona görə Paşinyan müxtəlif təxribatlarla prosesi uzatmaq və daxildə öz vəziyyətini sabitləşdirmək istəyir. İndi Ermənistanın qarşısında duran əsas məsələlərdən biri Azərbaycanla sülh müqaviləsi imzalamaqdır. Prezident İlham Əliyev bununla bağlı bildirib ki, biz Ermənistanla sülh müqaviləsini imzalamağa hazırıq. Ancaq Ermənistan tərəfindən buna reaksiya yox, rəsmi reaksiya yoxdur. Qeyri-rəsmi kanallarla bizə çatan məlumat budur ki, Ermənistan buna hazır deyil. Hesab edirəm, bu çox böyük bir səhv olacaq. Necə ki, müharibə ərəfəsində və müharibə dövründə Ermənistan tərəfi böyük səhvlər buraxıb hərbi cinayətlər törədib. Bu növbəti böyük səhv ola bilər. Çünki bizim bu təklifimiz yeni real vəziyyətə əsaslanır. Biz hesab edirik ki, məsələ həll olunub Ermənistan və Azərbaycan arasında sülh müqaviləsi olmalıdır. Bir-birinin ərazi bütövlüyünün tanınması olmalıdır, sərhədlərin tanınması olmalıdır, delimitasiya işlərinə start verilməlidir.
Erməni mənbələri də münasibətlərdə yeni mərhələnin başlanacağına az vaxt qaldığını iddia edirlər. Yekun sülh sazişinin imzalana biləcəyi isə Ermənistanı yenidən qarışdırmağa başlayıb. Azərbaycan tərəfinin sərt mövqeyi 10 noyabr razılaşmasından irəli gələn şərtlər Paşinyana və Ermənistana çıxış yolu qoymur. Sülh müqaviləsi imzalanmalı, Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanımalı, rəsmi olaraq Qarabağ iddialarından əl çəkməli, Zəngəzur dəhlizi açılmalı və eləcə də digər şərtləri yerinə yetirməlidir. Paşinyanın çıxış yolu bu şərtlərə əməl etməkdir. Bu şərtlərə əməl edərsə siyasi və hərbi xaosun hökm sürdüyü Ermənistanda nələr olacaq? Təbii ki, revanşistlər bu bəhanələrlə Paşinyana qarşı növbəti hücumlara başlayacaqlar və bu sonda seçkinin udmasına baxmayaraq Paşinyanın devrilməsi ilə nəticələnə bilər. Bütün bunları göz ardı edən Paşinyan Azərbaycana qarşı sərhəd təxribatları düzənləyir. Paşinyanın bu təxribatlarının məqsədi yeni münaqişə ocağı yaratmağa cəhd qarşıdurmanın bitmədiyini və hələ sülh müqaviləsinin imzalanması üçün şəraitin yetişmədiyini göstərməkdir. Çünki Azərbaycan prezidentinin bu məsələdə də sərt mövqeyi kifayət qədər aydındır. Prezident qəti olaraq bildirib ki, nə Dağlıq Qarabağ, nə də status olacaq. Ona görə də şiddətli hücum hərbçimizin snayperlə vurulması, müxtəlif sərhəd təxribatları Ermənistan tərəfinin hərbi əməliyyatların hər an yenidən ola bilməsi ehtimalını yaratmaq cəhdi və prosesdən yayılmaq istəyidir. Ermənistan hakimiyyəti və Paşinyanın digər bir məqsədi isə regionda yeni və fundamental bir münaqişə ocağının yaranması təhlükəsini gündəm etməklə Rusiyanı, vəqtinin nəzəri cəhətdən də olsa prosesə qoşmaq dolayısıyla Türkiyənin münaqişənin aktiv tərəflərindən birinə çevrilməsinə nail olmadı. Buna nail olarsa Paşinyan sülh müqaviləsindən yayınmaq Zəngəzur dəhlizinin açılmasının əngəllənməsi üçün daha tutarlı arqument əldə edə bilər. Rusiyanın Ermənistanı durdurmağa cəhd etməməsi isə bölgədəki qeyri-stabillikdən öz məqsədləri naminə istifadə etmək özünün regionda olmamasının daha böyük fəsadları yol açacağını dünyaya sübut etməkdir. Buna görə də Ermənistana sus dayan köpək əmrini vermir, lakin gərəkli məqamda bu addımı atacağı istisna deyil. Lakin Paşinyan da Ermənistanın digər siyasi qüvvələri də bir məsələdə yanılırlar. 30 illik işğal siyasətləri güclü və döyüşkən ordu mifi beynəlxalq təsir gücü olan erməni lobbisi iddiası. Bir mənalı olaraq Ermənistanı müdafiə edən fövqə havadarları 44 günlük müharibənin gedişində necə tarmar oldusa, bu təxribatların sonucu yenidən onlar üçün ciddi problemlər yarada bilər. Yəni Azərbaycan tərəfi 10 noyabr razılaşmasından imtina edə Laçın dəhlizini bir tərəfli qaydada bağlaya bilər. Bu isə Ermənistanın yenidən dəmir yumruqla üz-üzə qalması deməkdir. Bu dəfə isə onu bir mənalı olaraq nə Rusiya, nə Fransa, nə də digərləri müdafiə edəcək. Çünki bugün Azərbaycan bölgədə həm də tək deyil. Qafqaz regionunda söz sahibi olan Türkiyə də var. Putindən qərbə mesaj, ağır zərbə vura bilərik. Rusiya hərbi dəniz donanması silahlarını davamlı və uğurla inkişaf etdirir. Axaraz xəbər verir ki, bunu Rusiya prezidenti Vladimir Putin Rusiya əhdinin 325-ci il dönümü ilə bağlı keçirilən paraddakı çıxışında deyib. Rusiya hərbi dəniz donanması hər hansı düşmənə aşkar edə və lazım gələrsə ona ağır zərbə vura bilər Putin bildirib.